Aleyküm selam və rahmetullahi bərəkət. Qardaş, heç kəsə atmaca atmaq və yaxud da lağa qoymaq və yaxud da istihza etmək bu düzgün əməl deyil. Çünki müsəlmandan tələb olunan gözəl əxlaq başqalarına nümunə olmaqdır. Hətta buna qadağan edən hədis var. Peyğəmbər s.ə.v. deyir, başqasınınla istihza etmə. Allah ona şəfa verər və yaxud da Allah Azəvəcə ona hidayət verər. Səni ibtila eləyər. Müsəlman qorxmalıdır. Əgər işte, hidayətdəsənsə, qardaş, əgər sağlamsansa, Allahın nemətində, nemətinin üzərindəsənsə, buna şükür elə. O neməti itirmiş insanları ələ salıb, lağa qoyub, atmacalar edib, tapmacalar düzüb, qoşub, ələ salıb, lağa eləməklə. Həm tövsiyəm odur ki, müsəlman dürüst olmalıdır, müsəlman ciddi olmalıdır. Və başqalarına örnək olmalıdır. Rasulullah sallallahu aleyhi ve sellemin başqaları ilə davrandığı kimi.